xanım, ötən ay Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi keçirdiyi briefingdə qeyd edib ki, məşhur zorakılıqla bağlı müraciətlər ötən ilin birinci yarısı ilə müqayisədə 10% artıb. Bu həqiqətən də belədir. Ümumiyyətlə, vəziyyəti necə dəyərləndirdiniz? Çox sağ olun. Deməli, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ancaq onların özlərinə gələn burada məlumatların statistikasına açıqlamış olur. Amma bildiyimiz kimi, məişət zorakılığı ilə bağlı ancaq komitəyə yox, digər qurumlara da müraciətlər olunur. Bu, 102 qaynar xəttidir, Baş Prokurorluğun qaynar xətti var müraciətlərlə bağlı, daha sonra Ombudsman aparatının da qaynar xətti var və yaxud da ərizə ilə ora şikayət etmək olur. Yəni, bu bildirdiyiniz rəqəm bu sadəcə olaraq komitəyə daxil olan şikayətlərə bağlıdır. Və həmin bu açıqlamada ən çox diqqət çəkən məqam odur ki, burada daha çox müraciətlərin məhkəmə qərarlarının icrası ilə bağlı olan şikayətlər orada daha çox öz əksini tapır. Bu da çox böyük ehtimalla alimentlərin ödənməsi ilə yəqin ki bağlıdır. Çünki ölkəmizdə aliment fondu olmadığına görə qadınların daha çox əziyyət çəkdiyi məsələ aliment problemidir. Ona görə onlar dövlət qurumlarına bu ilə bağlı müraciət edir. Amma əgər ümumiyyətlə biz məişət zorakılığının statistikasından danışırıqsa, bunu təəssüf ki, bir mənalı olaraq qeyd etmək mümkün deyil. Çünki, məsələn, dediyim kimi, bir çox quruma burada müraciət olunur, amma hər hansısa bir əlaqələndirilmiş sistem, bir data bazası yoxdur ki, məlumatlar bazası yoxdur ki, harada ki, bütün bu müraciətlər hamısı deməli, sistemləşdirilsin və orada öz əksini tapsın. Biz məişət zorakılığı ilə bağlı məlumatları ancaq mediadan görə bilirik, mediada işıqlandırılır, orada da daha çox daha ölüm xəbərləri və s. formasında qarşımıza çıxır. Yəni, digər formaları, çox da məişət zorakılığın digər formaları orada öz əksini tapmır. Amma ümumiyyətlə, bizim hər hansısa bu ilə bağlı bir statistika gətirməyimiz mümkün deyil. Ümumiyyətlə, komitə nəsində həmçinin qeyd edib ki, Azərbaycanda yeni sığınacaqlar yaradılması üzrə iş gedir. Yəni, sığınacaqların sayı artılacaq. Sizcə bu sığınacaqlar məişət zorakılığının azalmasına hər hansı bir töhfə verirmi? Sığınacaqlar məsələsi həqiqətən də çox acınacaqlıdır hal-hazırda. Yəni, beynəlxalq standartlara görə hər 10 min şəxsə bir sığınacaq yeri təmin olunmalıdır. Amma Azərbaycanda 10 milyondan artıq əhalisi olmağına baxmayaraq, sadəcə 3 sığınacaq mövcuddur ölkə boyu və əlbəttə ki, əgər sığınacaqların sayı artsa, həmin o beynəlxalq normalara cavab versə və eyni zamanda həmin o sığınacaqlarda olan maddi texniki baza olsa, orada ixtisaslaşdırılmış, ixtisaslı kadrlar əgər çalışsa, əlbəttə ki, bu məişət zorakılığının qarşısının alınmasına öz töhfəsini vermiş olacaq. Siz necə düşünürsünüz? Qurbanların müdafiəsi və reabilitasiyası üçün hansı gərəkli addımlar atılmalıdır? Müdafiə ilə bağlı da hal-hazırda çoxlu problem mövcuddur. Burada ən böyük problem kimi mühafizə orderlərin verilməsi bizim qarşımıza çıxır. Çünki mühafizə orderlərinin verilməsi üçün qadınlar müvafiq icra hakimiyyət orqanlarına müraciət edirlər. Amma orada bu iş həm vaxtında araşdırılmır, araşdıranlar özləri ixtisaslaşmış şəxslər deyillər və ona görə də bu müdafiəsiz qalır məişət zorakılığına məruz qalan şəxslər. Reabilitasiyaya gələndə isə yenə də qeyd etdiyimiz kimi burada sığınacaqların mövcud olmağı, daha sonra qadınların sosial təminatı, çünki bir çox hallarda məişət zorakılığına məruz qalan qadınlar sosial təminatsızlıqdan və iqtisadi azadlıqlar olmamağından da şikayətlənirlər və reabilitasiya üçün həm psixoloji faktorlar, həm sosial faktorlar bunlar da nəzərə alınmalıdır. Qanun yolundan təmin edilməsi və eyni zamanda deyək ki, məişət zorakılığının qarşısını almaq üçün cəmiyyət və dövlət strukturları nələr etməlidir? İlk növbədə cəmiyyət deyəndə biz baxmalıyıq ki, cəmiyyətin səlahiyyəti varmı, yoxsa yoxmu? Çünki səlahiyyət nə qədərdirsə, bir məsələdə məsuliyyət də o qədərdir. Və ona görə də burada atılmalı gərəkən kompleks addımlar sadəcə olaraq burada dövlətin üzərinə çox böyük iş düşür. Bu, ən başdan başlayaraq, məsəl üçün, diskriminasiyanı aradan qaldırmaq üçün dərslik vəsaitlərində də bu öz əksini tapmalıdır.
daha sonra qız uşaqlarının məktəbdən yayındırılması. Çünki bilirsiniz, bu məsələlər hamısı bir-biri ilə bağlıdır. Erkən nikah, məktəbdən yayınma və məişət zorakılığı. Çünki məişət zorakılığına daha çox həssas qrupdan olan qadınlar qalır çarəsiz. Çünki bu həm də davamlı bir şey olduğuna görə, onlar deməli, təhsilsiz olduqlarına görə, bir çox hallarda sosial təminatları olmadığına görə bu zorakılığa dözmək məcburiyyətində qalırlar. Ona görə də bu kompleks yanaşmada həm deməli, qızların məktəbə getməyindən başlayaraq, Məişət zorakılığı ilə bağlı qadınların müraciət edərkən bunun normal, obyektiv araşdırılmasına qədər bir çox faktor var ki, öz əksini tapmalıdır.